Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün bayram, ad günü süfrələrinizin bəzəyi olacaq, çox dadlı, ağızda olan kövrək peçeniyələrin hazırlanma qaydası olacaq kanalımızda. Peçeniyələri bu cür qutulara yığıb, hədiyə şəklində də verə bilərsiniz. Peçeniyənin hazırlanma qaydası çox sadədir. Peçeniyəni hazırlamaq üçün əvvəlcə otaq temperaturunda yumşalmış, 350 qram kərə yağı və yaxud da margarini mikserin qabına əlavə edib 3-5 dəqiqə ərzində çalırıq. Peçeniyəni hazırlayarkən yağı yaxşı çaldıqda peçeniyələr daha kövrək alınır. Yağı çaldıqca yağ sanki kremə bənzəyir. Yağ bu qaydada olduqda yağın üzərinə çay qaşığının ucunda duz əlavə edirik. 2 paçka vanil, 1 stəkan şəkər pudrası əlavə edib yenidən 3-5 dəqiqə çalırıq. Beş dəqiqə kütürə çalındıqdan sonra çalınan kütürənin üzərinə 2 ədəd yumurta sarısı əlavə edirik. Çay qaşığının ucunda qabartma tozu da əlavə edib 1-2 dəqiqə yenə çalırıq. Bu peçeniyənin xəmirinə qabartma tozunu çox əlavə etmirik. Çay qaşığının ucunda əlavə etmək bəs edər ki, peçeniyələr kövrək alınsın. Qabartma tozunu çox əlavə etsək, peçeniyələr daha çox qabarar, istədiyimiz formanı almaz. 1-2 dəqiqə çaldıqdan sonra mikseri keçirdirik və onu kənarda qarışdıracağıq. Gördüyünüz kimi kütürə hazırdır, sanki kremə bənzəyir. Hazır kütürənin üzərinə unu az-az əlavə edib, əvvəlcə bu qaydada qarışdırırıq. Sonra isə əlimizlə çox da bərk olmayan xəmir yoğuracağıq. Bu kütləyə təxminən 6 stəkan yarım, 7 stəkan un gedir. Unu az-az əlavə etmək lazımdır. Unu birbaşa əlavə etsək, xəmir bərk alınar. Artıq gördüyünüz kimi xəmir hazırdır. Xəmiri 3 hissəyə ayırırıq. Xəmirin bir hissəsi ağ rəngdə qalır. Gördüyünüz kimi yumşaq, ələ yapışmayan xəmir alınıbdır. Xəmirin bir payına kakao tozu, zövqə görə darçın əlavə edirik. Digər xəmirin içərisinə adi qida boyası əlavə edirəm. Bu cür paçkalarda olan qida boyasından istifadə etdim. Yarım çay qaşığı suya çay qaşığının ucunda qida boyasını qarışdırıb bu qaydada xəmirə əlavə edirəm. Xəmirə əlavə etdikdən sonra yaxşı yoğurmaq lazımdır ki, boya xəmirin hər tərəfinə eyni qaydada yayılsın. Hər iki xəmiri yaxşı yoğururuq. Yaxşı yoğrulmuş xəmirdən kündələr hazırlayırıq. Gördüyünüz kimi necə gözəl rəngi var. Xəmirlərin üzərini örtüb 1 saat ərzində soyucunun at gözündə saxlayırıq. 1 saat sonra peçeniyələri hazırlamaq olar. Xəmiri soyucudan çıxarandan 5 dəqiqə sonra yaymaq olar. Otaq temperaturunda xəmir qaldıqdan sonra əlimizin içərisində xəmiri yenidən yumşaldırıq. Bu qaydada xəmiri hazırladıqda xəmiri yaymaq daha rahat olur. Bişirmə kağızının üzərinə xəmiri yerləşdirib,
Xəmirin üzərindən də yenidən pişirmə kağızı yerləşdirib, xəmiri 0,5 cm nazikliyində yayırıq. Bu xəmiri pişirmə kağızı olmadan yaymaq çətin olur. Həm də ki, xəmir çox kövrək olduğu üçün xəmiri yaydıqdan sonra bu pişirmə kağızının üzərində pişirmək lazımdır. Çox kövrək xəmirdir, biraz zəhmət tələb edir. Xəmiri bu qaydada yaydıqdan sonra kənarların hamarlayıb ürək formasında fiqurlar kəsirik. Bu xəmirdən istənilən formada fiqurlar kəsib hazırlaya bilərsiniz. O baxır sizin zövqünüzə. Kiçik formalı ürəklərlə də bu qaydada orta hissəsindən fiqurlar kəsirik. Sonra kənarlardan çıxan hissəni də yenidən kündə hazırlayıb, bundan da bütöv şəkildə ürək formalı fiqurlar hazırlayacağıq. Bıçaq yardımı ilə çox ehtiyatla kənarda olan xəmirləri götürürük. Orta hissədə olan fiqurları da götürüb, qoyuruq pişirmə kağızının üzərinə. Kənarlardan çıxan xəmiri də bu qaydada yaymışıq, ürək formasında bütöv şəkildə fiqurlar kəsib, bıçaq yardımı ilə çox ehtiyatla digər pişirmə kağızının üzərinə düzürük. Fiqurları götürərkən ehtiyatla götürmək lazımdır ki, xəmir çox kövrəkdir. Fiqurlar əzilməsin, qırılmasın. Kənarlardan çıxan hissəni isə qoyuruq bir kənara. Digər xəmirdən qalan rənglərlə birləşdirib ayrıca peçeniyə hazırlayacağıq. Bu xəmiri çox ehtiyatla bu qaydada soba listinə yerləşdirib, sobada 5-6 dəqiqə ərzində pişirəcəyik. İndi isə başlayaq digər xəmirləri yaymağa. Əvvəlcə gördüyünüz kimi eyni qaydada xəmiri əlimizlə yumşaldıb, dəzgahın üzərindəki pişirmə kağızının üzərinə yerləşdirdikdən sonra eyni qaydada yayırıq. Ağ rəngdə olan xəmiri də yaydıqdan sonra xəmirin üzərində bu qaydada fiqurlar kəsirik. Yəni, istənilən formada öz zövqünüzə görə bu peçeniyəni hazırlaya bilərsiniz. Hazır fiqurları soba listinə bu qaydada yerləşdirib qoyuruq pişməyə. Qara rəngli xəmirin üzərində isə bu qaydada fiqurlar kəsirik. Peçeniyə fiqurlarını hazırlayarkən bir hissəsi bütöv qalmalıdır, digərləri halqa şəklində olmalıdır. Ortadan çıxan hissələri isə ayrıca pişirmək lazımdır. Artıq gördüyünüz kimi peçeniyələrin bir hissəsi hazırdır. Bu peçeniyələri çox qızartmırıq. Alt hissəsi biraz qızardıqda sobadan götürürük. Peçeniyələri çox qızartsa peçeniyələr quru alınar. Gördüyünüz kimi bütün peçeniyələr hazırdır. Hər üç xəmirdən az miqdarda qalmışdı. Bu xəmirdən də bu qaydada peçeniyə hazırladım. Bu formalı peçeniyəni də hazırlamaq üçün hər üç xəmiri nazik yayıb, rulet şəklində büküb kəsmək lazımdır. Peçeniyələrin orta hissəsinə, üzərinə şokolad və yaxud da cim əlavə etmək olar. O baxır sizin zövqünüzə. Gördüyünüz kimi ağ rəngli peçeniyənin üzərinə cim əlavə edib, üzərinə halqa şəklində olan formanı yerləşdirdikdən sonra orta hissəsinə biraz qoz səpirəm.
Qara rəngdə olan peçeniyələrində üzərinə ərinmiş pletka şokoladdan əlavə edib, qoza və yaxud da kokosa batırıram. Əgər evdə ağ şokolad varsa, qara rəngli peçeniyələrin üzərin ağ şokoladla da bəzəyə bilərsiniz. Onda qara rəngdə olan peçeniyələr daha gözəl görünür. Yəni, bu peçeniyələrin üzərin öz zövqünüzə görə, öz fantaziyanıza görə bəzəyə bilərsiniz. Mən peçeniyələri bu qaydada hazırlayıram. Bu peçeniyələrə ərinmiş şokolad, qoz, kokos çox gözəl dad verir. Bu üsulu sınamağa dəyər. Qara rəngdə olan peçeniyənin də üzərinə şokoladdan əlavə etdikdən sonra digər fiquru üzərinə yerləşdirib orta hissəsinə kokos səpirik. Qara rəngli peçeniyələrin üzərinə şəkər pudrası da səpmək olar. Digər fiqurları da bu qaydada hazırlayıram. Yəni istənilən formada zövqə görə bu peçeniyələri hazırlamaq olar. Peçeniyələrin üzərinə şokolad çəkdikdən sonra dəzgahın üzərinə düzmək lazımdır ki, peçeniyələrin üzərindəki şokolad tam donsun. Şokolad donduqdan sonra bu cür qabların içərisində peçeniyələri yığıb saxlamaq olar. Artıq gördüyünüz kimi peçeniyələr hazırdır, çox gözəl görünürlər. Dadı da mükəmməl alınıbdır, ağızda ovulan kövrək dadlı peçeniyələr alınıbdır. Hər kəsə bu üsulu sınamağı, bu peçeniyələri hazırlayıb dadına baxmağı tövsiyə edirəm. Əgər videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.